1-ci testlərini davam edirik. Deməli uncountable olan sayılmayan isim, deməli biz ümumiyyətlə bu ə, testlər ə, söz ehtiyatı tələb edən testlərdir. Deməli 41-ci testdə məsələn uncountable olan sayılmayan isim, deməli biz sayılan isimlər çıxmalıdır. Məsələn voluntary könüllülük sayılır. B variantı ümumiyyətlə sayılmır. E, Air, luggage, yuk, baqaş, sil və gümüş hər üçü sayılmır. Məsələn C variantda cup, yəni asan bir sözdür, fincan three yani ağaç, asan sözü station stansiya, yani bu isimlər sayılır deyə olacaq B variantı. Yenə yəni də uncountable, sayılmayan isim bizə yani sayılan isimlər çıxmalı. Məsələn, kazın, əmmi uşağı, dayı uşağı, cloud bulud deməkdir. Ümumiyyətlə mücərrəd isimlər sayılmır. Yalnız bəzi istisnalar mücərrəd isimlər var. Məsələn, cloud o isimlərdən biridir ki, sayılır. C variantı məsəl toy, oyuncaq, quz, qaz deməkdir. Sayılır. D variantda hər üç isim sayılır. Each, ansə army E variantında isə yanlışdır. Business Traffic News. 43-cü testə baxırıq. Uncountable olan, sayılmayan isimlərdir. Biz yenə də sayılan isimlər çıxmalıyam. Məsələn, child uşaq, apple alma, tomato pomidor, heel təpə deməkdir. Olacaq E variantı. Music bread money. Ümumiyyətlə musiqi sayılmır, amma məsələn musiqinin tərkibindən danışanda məsələn deyirəm caz, rap deyəndə artıq onlar sayılır. 44-cü testdə back countable. Sayılmayan isim, yəni də biz sayılan isimlər çıxmalı. Məsələn, birdə journal ə, sıranı pozur. 2-də progressive furniture permission hər üç isim sayılmır. Furniture sayılmır, amma furniture tərkibi sayılır. Məsələn, ə, chair, table, door, window, yəni onun tərkibi sayılır. 3-də hər üç isim sayılır. Nail, pen, laptop 4-cü testdə kettle çaynik sıranı pozur çünki sayılır. 5-də e, deməli healthy kindness music, e, yenə hər üç isim sayılmır. 6-da isə bottle butulka sıranı pozur olacaq 2, 5, E variantı. 45-ci testə baxırıq money. Deməli bizə plural, cəm isim istəyir. Biz yenə də tək isim seçməliyik. Məsələn money, advice, hair, e, news və ləğic sayılmayan isimlərdə olacaq D variantı. Clauses ox oxən kökdən dəyişib, cins iki tərəfli e, isimdir, sonu est ilə bitən iki tərəfli isimlər cəm olur həmişə. Man sayılmır, amma məsələn mananın tərkibindən daşında mana addı olar. Yəni dedikdə isə onlar sayılır. E, 46-cı testə baxırıq. Countabledan, sayılan isim. Deməli biz sayılmayan isimlər çıxmalıyıq. Məsələn cotton ə pambıq sayılır, meat add sayılır, salt du sayılır, şəkər şəkər sayılır olacaq D variantı. Dri languages part. Ə e, 47-ci testə baxırıq. Uncountable, sayılmayan isimlər. Deməli biz sayılanlardan çıxmadım. Məsələn body sayılır loaf sayılır tribe qəbilə e, tayfa deməkdir sayılır t ilə dərzi deməkdir sayılır olacaq d variantı arabish e, deməli burada olacaq zibil hanibal sadness yəni qəmginlik imicərat isimdir sayılmır 48-ci testə baxırıq singular tək olan isimdir biz gəmi çıxmaq məqsəci üçün trousers woman feet tee sportsmen people girls olacaq e variantı my news tək olan isimlərdir 49-cu testə baxırıq. Plurul cəm isim, yenə də biz tək isimlər çıxmalıyıq. Naif təkdədir. Person information, food, baby olacaq E variantı. Tools, ties, ox, oxun kökdən dəyişən cəm isimlərdir. 50. Plurul cəm isim, yenə biz tək isimlər çıxmalıyıq. Progress, ə, awe, ox fiziks elm fənadları sælmirtəkdə olacaq a variantı mouse mice foot fit closest s ilə bitib yəni s ilə cəmlənib də olacaq a variantı 51 plural cəmisə yenə yəni də biz tək isimləri çıxmalıyıq ə, deməli face truck identity ə, yəni təkdədirlər hostess sonu s ilə bitibdir sælmir isimdə təkdədə olacaq people countries letters cəmisə Plural cəm isim 52-ci təsə baxırıq. Yenə də gas, e, yəni təkdə də news təkdədir. Manisaylmur təkdə də oil yanlışdır. Olacaq trousers, people, mice. 53. Countable olan sayılan isim. Deməli biz sayılmayan isimlər çıxmalıyıq. E, deməli sayılmayan isimlər pasta, tuz pasta sayılmır. E, mustard, xardal sayılmır. Traffic sayılmır. E, deməli burada Ə, baxaq, ləqəc yük baqaş sayılmır olacaq. E varanda bottle, merchant brush. Ə, bu tulka, tacir və fırça sayılır. 54-cü testə baxırıq, demə, 54-cü testdə biz diqqətli olmalıyıq. Bizim xəbərimiz it is, yəni xəbər təkdə olduğuna görə isim də təkdə olmalıdır. Və biz ismə baxırıq, deməli 1-ci testdə a, a useful piece of information, yəni burada a artiklı Yəni nəyə aiddir? Yəni təbii ki, informationa aidd deyil, çünki isim of isim ifadəsində biz a article-ını ofdan əvvəlki ismə, məsəl üçün a article-ı təyin edici ofdan əvvəlki ismə görə təyin edirik. Yəni a piece of e, information, yəni də doğru, çünki piece təkdədir, xəbər təkdə olmalıdır. 2 yanlışdır, e, çünki pieces cəmdədir amma xəbər təkdədir, isəm olmalı idi, they are olmalı idi. 3-ə baxırıq, yenə də burada isim cəmdədir. E, yəni xəbər cəmdə olmalı idi, are olmalı idi olacaq 4. 1 4 A variant. An amazing story, yəni də story təkdədir, e an article qəbul edibdi və xəbər də təkdə olmalıdı. 55-ci sualla baxırıq. E, deməli yenə də eynilə it is xəbər təkdədir, ism təkdə olmalıdı. IDs cəm isimdir, yanlışdır. E, digər variantlarımıza baxırıq. Diə tək və cəmi eynidir. Yəni nə zaman bilərik? Əgər qarşısında e an artiklı varsa təkdə olmalıdı. Deməli e an artiklı yoxdusa cəmdədir, yanlışdır. Yəni xəbər ar olmalı idi. E, B variantında stored sayılan tək isimdə mə qarşısında en artiklı yoxdu, yanlışdır. D variant yanlışdır. Niyə? Çünki cəm sayılmır. Sayılması mə qarşısında en artikl olmamalıdı, olacaq C variantı. What tasty porridge? What tasty porridge it is and the porridge sayılmır. Sayılması xəbəri tək də olmalıdı. 56-cı testə baxırıq. Yenə biz burada news sayılmı isim görürük. İsim sayılmır. En artiklı qəbul etmir. Ə digər variantlarımıza baxaq. To özündən sonra gəlirmi simistir? Burada pis təkdədir. N artiklı saylan tək simistir. Pis is cəmdədir. Olacaq 2, 4. B variantım. 57-ci testə baxırıq. Singular, tək sim. Deməli biz cəm isimləri çıxmalıyıq. Fit, mice, cattle, poultry. Yəni bu isimlərin sonu s olmasa da toplu isimlərdir. Məsələn, cattle malqara, poultry cəm isimdir. Yəni ə, ev quşları deməkdir. Toplu isim həmişə cəmdədir. Olacaq A variantı. Qlo yapışqan, enemy düşmə, city şəhər, yəni hər üç isim təkdədir. Singular tək isim yenə yəni cəm isimlər çıxmalı. Gifts, mice, scissors, e, palotry olacaq burada. E, D variantı peni, politeness və leaf. Bu hər üç isim təkdədir. 59. Biz en artiklı görürük. En artiklı özünə sonra sayılan tək isim istəyir. Cəm isim olmaz çünki isim of isim ifadəsində biz ofdan əvvələ baxırdıq. İsim cəmdə də yanlışdır, cəmdə də yanlış çünki en artiklı qəbul etmir. Furniture sayılmır, cəm qəbul etmir və en artiklı ilə işləmir olacaq C variantı. A wonderful piece of furniture. Alt morş yenə də e article var. E artiklı olduğuna görə isim of isim ifadəsində ofdan əvvəlki isim cəmdir, yanlışdır. Information sayılmur, en artiklı qəbul etmir, yanlışdır. E, sayılmadına görə cəmlənmir, yanlışdır olacaq. B variantı a useful piece of information. 61-ci testə baxırıq. Advice sayılmur, say qəbul etmir. 2 doğrudur. Spoon of sugar, yəni bir qaşıq e, şəkər. A pair of shoes, bir cüt ayaqqabı doğrudur. Olacaq 2 3 B variantı. Bu iki variant niyə yanlışdır? Several after özünə sonra cəmisiniz mi? Bar burada tək simdir, yanlışdır olmaz. 62-ci testə baxırıq. Yenə information sayılmır. Sayılmadığına görə "an" e artiklı qəbul etmir. Deməli, several cəmisindən işlənir. Information sayılməsində yanlışdır. Deməli, digər variantlarımıza baxırıq. Episof information doğrudur. Some information doğrudur. Deməli, burada olacaq 1, 2, 3, yəni quruluşca doğrudur. Məsələn, "the pieces of information" doğrudur, amma xəbər burada təkdir, isdir. Yəni xəbər tək olduğuna görə mən ismi tək götürə bilmərəm. 63-cü testə baxırıq. Yenə də biz advice sayılmır, epistle of advice deyə bilərik, doğrudur. E, AN artiklı silent tek simsiz slice cümlədə də yanlışdır. Information sayılmır, slice sayı qəbul etmir, yanlışdır. 4 doğrudur. Olacaq D variantı. A few cümləsində drop təkdə də yanlışdır. 64-cü testə baxırıq. Slice of lemon, doğru da bir dilim limon. 2 e, yanlışdır. E, AN artiklı cəm isim istəmir. 3 doğrudur. Bottles of milk 1 3 D variantı. Advise farmer yəni say qəbul etmir. If you jam is in sister 6 təkdədir. 65-ci testə baxırıq. Pis is cəmdədir. Onlar yəni piss of music doğrudur. In number of is nəsr cəmdədir. In number of traffic inspectors cəmdə yəni cəmdə doğrudur. 1 2 Ən e artıqlı cəm isim istəmir, salın tək isimdir, yanlışdır. A number of cəm isim istəyir, yanlışdır. Vota melon təkdədir. To slice olmalı idi, slice təkdədir. Slices, yəni s qəbul etməli olacaq bir iki variantı. 66-cı testə baxırıq ə bən çox banana. Yəni burada an artiklı saylan tək isim istəsə də, banan təkdədir. Yəni bir salxım, yəni bir salxımın üzərində tə, tə, təbii ki 2-3 banan olacaq. Bir banan olmayacaq. Ona görə də bananın cəmdə olmalı idi. Yanlışdı. Yəni 2 doğrudur. pieces of glass. A number of jamisim istəyir. A number of rice sack, yəni cəm isimdir. Doğrudur. E, 2-3 C variantı. An artiklı saylan tək isimdir. S is qəbul etmir. Tu özünə sonra cəm isimdir. Boxes olmalı idi. Yanlışdı. 67-ci testə baxırıq. We have got. Yəni information sayılmır, e, say qəbul etmir. A-yan e, artiklı qəbul etmir. Digər variantlarımıza baxaq. E, a piece of information olmalı idi, çünki biz təkdədir, saylan tək simeyan artiklı qəbul edir. Information təkdə də yenə də cəmlənmir. Olacaq to piece of information D variantı. 68-ci testə baxırıq. Xəbər yenə də təkdədir. Deməli bizim isim təkdə olmalıdır. E, deməli advice sayılmır. Yan e artığılı qəbul etmir. E, digər variantlarımıza baxaq. Police men cəmldədir, isim təkdə olmalıdır. Fiş tək idi, cəm də eynidir. Əgər qarşısında e an artığılı varsa təkdə də, yoxsa cəmldədir. Burada e an artığılı yoxdur, deməli cəmldədir. E variantı yanlış, çünki kinds cəmldədir, e, xəbər təkdə də olmaz, olacaq B variantı. What important information it is? 69-cu testə baxırıq. Düzgün variantı seçin. Choose the correct variant. Ən e, e, artıqı saylan tək isim istəyir. Plaids cəmdədir, yanlışdır. Burda olacaq B variantı several slices of lemon, yəni several cəm isim istəyir, slice cəmdədir. C variantı yanlışdır. Two slices olmaz. Yəni two-dan sonra cəm isim gəlir, slice burada təkdədir. D variantı yenə də several özünə sonra cəm isim istəyir. loaf təkdədir, yanlışdır. F you cəm isimdir. bowl təkdədir, yanlışdır. 70 I have both Deməli, Phoenicia sayılmur, if ilə işlənmir, eyan artiklı qəbul etmir. Anaza saylan tək isim isdir, yanlışdır. Many cəm isim isdir, sayılmayan isim istəmir, yanlışdır olacaq E variantı. A few pieces of Phoenicia. Yəni if you, yəni burada piece isə aiddir, Phoenicia-ya aid deyil. Çünki of-dan gələn isim tək isimcə ona görə təyin olunur. 71-ci testə baxırıq. Deməli, yenə də biz burada uncountable olan sayılmayan isimlərə baxırıq. Saylan isimlər çıxmalıyıq postcard yəni sıranı pozur. Eee digər fiş yanlışdır. Eee digər variantımıza baxaq. Guests, sinks. Burada olacaq soap, sabun, pollution, çikləmə knowledge, bilik sayılmır. 72 plural, cəmisim. Biz yenə də tək simləri çıxmalıyıq. Məsələn money, e, gymnastics, elin fənləri e, fən sayılmır, yanlışdır. Baggage yanlışdır. E, furniture Digər variantımız buğnu news yanlışdır olacaq closes, ties, cattle. 73. I'm sorry but I have. Yenədə e, to özündən sonra cəm isim istir question təkdədir. A little question olmaz çünki Salman isim istir özündən sonra questions cəmdədir. E, deməli burada olacaq C variantı equation. I'm sorry but I have a question. Mən e, üzr istəyirəm mənim bir sualım var. Yenədə one təkdədir questions cəmdədir, yanlışdır. F üç cəm isim istir, yanlışdır. 74-cü testə baxırıq. Choose the sentence with the countable nouns. Yəni sayılan isim olan cümləni seçməliyik. Burada isim biology sayılmır, elm fənnəzarı sayılmır. Yanlışdır. 2-ci e, testə baxırıq. Girls are always fond of dolls. Yəni burada isim sayılır, doğrudur. 3-də oil, cotton sayılmır. Yəni neft, pambıq sayılmır. Yanlışdır. 4-cü testdə yəni də isim sayılır. Yəni animals sayılır, doğrudur. 5-ci testdə votes sayılmır, yanlışdır. is e sayılmır, yanlışdır. Olacaq burada 2 4 B variantı. 75-ci testə baxırıq. Choose correct sentence, yəni düzgün cümləni seçin. Baxaq A variantına. Baxırıq. Doctor this doctor's advice, yəni burada həkimlər məsləhət yox, həkimlərin məsləhət. Apostrof is olmalı idi. Yanlışdır. B yanlışdı. This tekisim istir doctor. E, yəni burada s apostrof verib. Apostrof isə olmalı idi. Yanlışdı. C variantında doğrudur. Yəni isim this e, cəm, doctors cəm. Advice tag xəbər tək. Ümumiyyətlə ismin sonuna artılan s onun cəmliyini, feilin sonuna artılan s isə onun təkliyini bildirir. Advice sayılmır. Sayılmayan isimlərin xəbəri təkdə olmalı. Tək xəbərlərimiz hansıdır? Is, was, has daz və fel üzərinə gəlsin s. E variantında zis cəmdədi, yəni burada doctor cəmdə olmalı idi, is apostrof olmalı idi, yanlışdı. E variantında isə e, deməli birinci tərəf doğrudur, amma ikinci tərəfdə advise təkdə də help is cavretməli idi, təkdə olmalı idi. 76-cı testə baxırıq. Police cəm isimdir. Cəm ismin xəbəri cəmdə olmalıdı. Cəm xəbərlərimiz hansılardı? are, were, have du və feil başlanğıcç formuda olanlar. Tək xəbərlərimiz hansıdır? Has. Feil üzərinə gəlsin is, was, is. Yəni bu xəbərlər təkdədir. Plural cəm isimdə olacaq B variantı. 77-ci testə baxırıq. Yenə də choose the sentences with the nouns in the plural, cəmdə olan isimləri tapmalıyıq. Birds, streets, gardens cəmdədir. Children, exercises cəmdədir. İsim təkdədir, yanlışdır ə e, newspaper təkdə də yanlışdır. Burda isə isim yanlış də olacaq. 1, 2 C variantı. 78-ci testə baxırıq. Deməli z e, təkdədir. Sportsmen cəmdədir. Yanlışdır. Sportsmen kökdən dəyişir. Apostrof, ö, yəni s olmamalı idi. Kökdən dəyişir. C variantında e, yəni birinci sıraf doğrudur. This cəmdədir. İsim cəmdədir, amma e, an artiklıdırıb də champions. Burada cəm isimdir. E, an artiklı cəm isimdən işlənmir. D variantına baxırıq. E, deməli D variantı doğrudur. İsim e, əvəzlik tək, isim cəm, xəbər cəm. Yəni e, ikinci isimdə cəmdir, doğrudur. E variantında the single sportsman cəmdədir, yanlışdır. 79-cu testə baxırıq. Yenə də doğru variantı seçməliyik. E, deməli baxaq burada an e artikli ilə isim cəmdədir, yanlışdır. Olmaz. Çünki an e artiklı sayların tək isim istəyir. Z təkdədir, woman cəmdədir, yanlışdır. C variantı, Zeus cəmdədir, woman cəmdədir, have cəmdədir, children cəmdədir. Qarşına yan artikl verilmir, doğrudur. Yəni variant olacaq C variantı. D variantında woman kökdən dəyişir, s qəbul etmir. Zeus cəmdədir, woman təkdə də yanlışdır. 80. Yenə də düzgün cümləni tapmalıyıq. Furniture sayılmır, s qəbul etmir. Digər variantlarımıza baxırıq. Fönisə sayılmadına görə xəbərdə tək də olmalıdı. Were are cəm xəbərdə olacaq. C variantı was. D was no fönisə in the house. 81-ci testə baxırıq. Deməli biz yenə də burada isim sayılmır, advice. Sayılmadına görə an artiklı qəbul etmir, cəmlənmir. Deməli say qəbul etmir olacaq. C variantı. 82-ci testə baxırıq. Choose correct sentences, düzgün cümlələri seçin. This tagged the students cəm verilibdi, yanlışdır. B variantına baxırıq. This cəmdədi, students cəmdədir. Amma burada isə answers cəmdədir, yəni olacaq burada. B variantı doğrudur. Digər variantlarımıza baxırıq. C variantı yanlışdır. Niyə? Çünki bu tələbələr cavablar yox, bu tələbələrin cavablar olmalı idi. Apostrof is olmalı idi, yanlışdır. Ə digər variantımıza baxaq. Z istəkdədir, student təkdədir. Bu tərəf doğrudur, amma ikinci tərəf yanlışdır. Çünki ansa təkdədir, xəbər iz olmalı idi, ar olmamalı idi. E variantına baxırıq. Burada da zis cəmdədir, student təkdədir. Yanlışdır. Olacaq B variantı. Yəni əvəzdikcəm, isim cəm, isim cəm, xəbər cəm doğrudur. 83. Ə, deməli, baxırıq, burada informations sayılmır. E an artığılı qəbul etmir cəm qəbul etmir olacaq B variantı. 84-cü testə baxırıq. Yenə də biz burada cəm isimləri seçməliyik. Variantlarımıza baxırıq. Choose the sentence with the noun in the plural. Təkdədir isim. İsim təkdədir. Burada 3 doğru da neighbors cəmdədir, problems cəmdədir, children cəmdədir. Doğrudur. Umbrella təkdədir. Forest, woods, songs, birds cəmdə də olacaq. 3, 5 E variantı. 85-ci testə baxırıq, yəni də düzgün cümləni seçməliyik. Ship tək və cəmi eynidə s qəbul etmir. Digər variantlarımıza baxırıq. Deməli, burada olacaq B variantı doğrudur. The same ship and goat in the yard. C variantı yanlışdır. Niyə? Ship, yəni mənni özündən sonra isim cəm isim istirir və xəbər də cəm olmalıdı. Was yox, were olmalı idi. Ship kökdən də, yəni tək və cəmi eynidə s qəbul etmir. If you cəm isim isə məxəbər təkdədi, yanlışdır. 86-cı testə baxırıq. Deməli yenə də biz burada düzgün cümləni seçməliyik. E variantından başlayırıq. Match özündən sonra sait mənisimisdir. Works cəmdədir, yanlışdır. D variantı yanlışdır. Niyə? Student təkdədir. Ümumiyyətlə tək ismin xəbəri həz olmalı idi. Həv olmamalı idi. Bir də most özündən sonra cəm isminisdir. Mostdan sonra sayılan tək isim gəlməz. Yəni hər iki tərəfdən D variantı yanlışdır. E, C variantına baxırıq. Few cəm isim istir work sayılmır, yanlışdır. Many cəm isim istir work sayılmır, yanlışdır olacaq A variantı. A variantında isə məsələn most cəm isim istir, students cəm isimdir. İsim cəmdir, xəbər cəmdir. A lot of həm cəm isim istir, həm də sayılmır, istir, də sayılmır doğrudur. 87-ci testə baxırıq. Yenə də biz buradan ismə baxırıq. Mistake saylan tək simoluna görə an e artıqla qəbul edə bilər, cəm lən edə bilər. Amma mistake saylan tək simoluna görə article yoxdur. Bir də kim mistake cümlələnib an e artıqla qəbul etməz. Olacaq 1, 2 C variantı. 88-ci testə baxırıq. Deməli burada they are. Xəbər cəmdədir. Yəni bizim isim cəmdə olmalıdır. Ona görə də a nice pair of shoes yenə də burada a pair Tək də də xəbər cəm idi, yanlışdım. Digər variantlarımıza baxaq. Musiqi sayılmır, xəbər təkdə olmalıdır. Eee, digər variantlarımıza baxaq. Important piece of news yenə yəni də piece cəmdədir, xəbər cümlədə doğrudur. Ship tək və cəm eynidir, yəni qarşılayan artıq da yoxdur, təbii ki, burada cəmdədir. Well-rest man yenə yəni də mən burada cəmdədir, olacaq 1 4 5 D variantı. 89-cu testə baxırıq. It is xəbər təkdədir, isim təkdə olmalıdır. En artiklı salesmen isim istəmir, yanlışdır. Ice cream-dədir, policemen-dədir. Ship-in tək və cəmi eynidir. Təkdə olması, yəni əgər təkdədirsə qabağında en artikl olmalı idi, yoxsa deməli cəmdədir olacaq A variantı. What a pleasant place it is. 90-cı testə baxırıq. Deməli, are cəm xəbər, deməli isim cəmdə olmalıdır tək bu bu isimlər. Deməli, B və E variantı arasında qaldı. Hər iki isim cəmdədir, amma B yoxsa E? O zaman biz nida cümlələrindən xatırla, xatırlamalıyıq ki, how-dan sonra, yəni təyin edici, yəni the artiklı sonra isim gəlməlidir. How big the fish are. Yəni how big children ar olmamalıdır. The artiklı qəbul etməlidir. Olacaq B variantı. 95. 91-ci testə baxırıq. Are cəm xəbərdir. Deməli bizim isim cəmdə olmalıdır yanlışdı, təkdədir. Təkdədir, təkdədir. Tək e, en artikl cəm isim istəmir, yanlışdı olacaq. A variantı. What expensive jeans they are? Və nəhayət sonuncu testimizə baxırıq, 92-ci testə baxırıq. Yenə də burada it is xəbər təkdədir, deməli isim təkdə olmalıdır. Tasks cəm isimdir. E, little pieces cəm isimdir, yanlışdı. 1 3 4 variantı arasında qalmışıq. 3 4 doğrudur. Çünki e, closure shop ikisi mənəşkəndə ikinci ismə baxlıq təkdə də EN artiklı işlənib, həm də ism xəbər də təkdə də doğrudur. Çiz sayılmır, səlm ismin xəbəri təkdə də doğrudur. Bir yanlışdır. Metod burda təkdə də düzdür, xəbər təkdə də, amma qarşısında EN artiklı yoxdur. Çünki silent 's'in qarşısında EN artiklı olmalıdır. Bu qədər. Diqqətiniz üçün sağ olun.